Rusiyada metroda partlayış olub. Rusiya kütləvi informasiya vasitələrinin verdiyi məlumata görə hadisə Sankt-Peterburq şəhərində baş verib. Sennaya Ploşat metro stansiyasında baş verən partlayış nəticəsində az 10 nəfərin öldüyü bildirilir. Daha 30 nəfər isə yaralanıb. Hadisə yerində tədqiqat qrupu çalışır. Faktla bağlı cinayət işi açılıb. Partlayışdan sonra bir neçə stansiyada hərəkət məhdudlaşdırılıb. Отлично. Станцию эвакуируют, в общем.